Ay Rəhman bəy, necəsiniz? Sağ olun, sağ olun, yaxşıyam. Ağdaşda 1997-ci ildə yoxa çıxan Mahir adlı şəxsi tanımısınız nə vaxtsa? Bilirəm, elə Xumar xanım, Zöhrə xanımın dostu idilər deyənə, onlar mənə də götürdülər özlərinə, ora apardılar. Yəni, Zöhrə xanımla Xumar xanım apardılar, siz Mahiri tanımırdınız. Mənə yazma gəlir, mən yox kimi. Yəni, Mahiri tanımırdınız da, siz Zöhrə xanım və Xumar xanıma görə getdiniz. Mahiri, məsələn, o toyda tanıdım və bir dəfə elə orada da gördüm. Və salam, ondan sonra, o evladın toyunu mən aparmışam. Tamada kimi mən aparmışam o toyu. Bəli, bəli, elə o vaxtdan Xumar xanımla əlaqələrin kəsilib. Kəsilib, bəli, bəli, əlaqəm yoxdur. Yaxşı, Xumar xanımın həyat yoldaşı da aktyoruydu, yoxsa... Yox, həyat yoldaşı səhv eləmək. Bizdə rejissor idi də, rejissor. Rejissor? O vaxt rejissor yox deyəndə. Yox, yox, onun həyat yoldaşı tamam başqa işlə işləyirdi. Yox, o çoxdan olub, yadımda deyirik. Başqa işlə işləyirdi yoldaşı. Aydındır, aydındır. Rəhman bəy, çox təşəkkür edirəm.